Livanda fəaliyyət göstərən Hizbullah təşkilatı ilə İsrail arasında hərbi toqquşmalar daha da intensivləşib. İrandan cavab həmləsi gözləyən Təl-Əviv həm də Hizbullahla mübarizə aparmaq məcburiyyətindədir. Bugün təşkilat üzvləri İsrailin şimalını intensiv raket atəşinə tutub, raketlərin düşməsi nəticəsində ölən və yaralıların olduğu bildirilir. Livanda fəaliyyət göstərən Hizbullah təşkilatı pilotsuz uçuş aparatları ilə İsrail ordusunun obyektlərinə zərbələr endirib. Bildirilib ki, hədəf alınan obyektlər Livanla sərhəddə yerləşən Naqariyə və Hayfa şəhərlərindəki hərbi hissələr olub. Əl-Cəzirə telekanalının məlumatına görə dronlarla hücum zamanı 2 nəfər yaralanıb və nəqliyyat vasitələrinə ziyan dəyib. Bildirilir ki, hava hücumu təhlükəsi ilə bağlı həyəcan siqnalı İsrailin 20 yaşayış məntəqəsində çalınıb. Hizbullah təşkilatı bəyan edir ki, hücumda məqsəd İsrailin qətli yetirdiyi yüksək rütbəli komandir Əli Şükrün qisasını almaqdır. İsrail də öz növbəsində Hizbullahın mövqələrinə zərbələr indirib. Saxalın məlumata görə, bugün İsrail ordusu Hizbullahın daha bir komandirini, Əli Cəmal Əldin Cavadı zərərsizləşdirib. Məlumata görə, bu şəxsin öldürülməsi ilə Hizbullahın əməliyyat imkanları əhəmiyyətli dərəcədə azalıb. Bəxtiyar Fətullayev, ATV Xəbər.